Bu danışacağımız gözəl hekayə çox-çox illər öncə baş vermişdir. Cüreyc xristiyan bir rahib idi. Həmin zamanlar bütün rahiblər cəmiyyətlə əlaqələrini kəsirdilər və Cüreyc də eynisini etmişdi. Cüreyc Allah subhanahu və taaliyə dayanmadan ibadət edərdi. Rahiblər bu dünya ilə bütün əlaqələrini kəsirdilər. Əyinlərinə ən köhnə paltar geyinir, bütün dünya həzlərindən üz çevirirdilər. Cüreycin yaşlı, ona ehtiyacı olan bir anası var idi. Bir gün anası oğluna ehtiyacı olduğu üçün kilsəyə gəlir. Amma İslamdan əvvəlki dini qanunlara görə qadınlar kilsəyə girə bilməzdilər. Və anası kilsənin qapısının qarşısında Cüreyci səsləyir. Ey Cüreyc, sənin köməyinə ehtiyacım var, yanıma gəl. Və həmin an Cüreyc ibadətlə məşğul idi və öz-özünə belə düşünürdü. Ey Rəbbim, mən ibadətimi üstün tutub davam etməliyəm, yoxsa anamın çağırışına getməliyəm. Sonra Cüreyc ibadətinə davam etməyə qərarına gəlir və anasının çağırışına getmir. Sonrakı gün Cüreycin anası yenə gəlir və Cüreyci çağırır. Cüreyc yenidən, ey Rəbbim, mən anamı ibadətimdən üstün tutmalıyam, mən ibadəti seçirəm, deyir. Cüreyc düşünürdü ki, bu onun dindar olmağının nə qədər doğru və düzgün olmasının göstəricisidir. Üçüncü gündə eyni hadisə baş verir və Cüreyc yenə də ibadətini üstün tutur və ibadətinə davam edir. Və onun anası çox əsəbləşir. Üç gün ard-arda o yeganə oğlunu köməyə çağırır, amma o kilsədən çölə çıxmırdı. Və bu qəzəblə də anası öz oğluna bəddua edir. Bildiyimiz kimi valideynlərin övladlarına etdiyi hər bir dua, bəddua və ya xeyirli dua olmasından asılı olmayaraq qəbul olunandır. Və Cüreycin anası belə dua edir. Ey Rəbbim, Cüreyc əxlaqsız qadın üzü görmədən onu öldürmə. Yəni ki, onun dindar atsanının yox olmasını və adının əxlaqsız qadınlarla bir yerdə çəkilməsini qismət elə. Beləcə Allah Azza və Cəllə qadının duasını qəbul etdi. Ancaq eyni zamanda Cüreycin atsanını da qorudu. Bir gün əxlaqsız bir qadın özünü Cüreycə təqdim edir və Cüreyc ona fikir vermir. Və Cüreycin bu hərəkətinə qarşı bu qadın bəzi insanlarla danışır. Siz mənim Cüreyci başdan çıxarmağımı və onu problemə salmağımı istəyirsinizmi? Onlar hə deyirlər. Və beləcə bu qadın kilisənin qarşısında qışqırmağa başlayır. Amma göstərdiyi səylərə baxmayaraq Cüreyc ibadətlərinə davam edir. Qadın Cüreyci yoldan çıxara bilməyəcəyini görür. Bir müddət sonra başqa bir kişidən hamilə qalan qadın şəhərin əhalisinə bu Cüreycin uşağıdır deyir. Nəticədə şəhərin insanları əsəbləşirlər və Cüreycdən də bir hərəkət, bu şeyə qarşı bir açıqlama gözləyirlər. İnsanlar kilsəyə gedib oranı dağıtmağa başlayırlar. Kilsəni dağıtdıqdan sonra isə Cüreyci döyməyə, daşlamağa başlayırlar. Sən bunu necə etdin, ey Cüreyc? Mən nə etmişəm axı? Bu əxlaqsız qadın səni onun uşağının atası olmağında günahlandırır. Cüreyc anasının duasını xatırlayır və deyir ki, bu anamın mənə etdiyi bədduadır, indi nəticəsini görürəm. Mən belə bir əxlaqsızlıq görməkdə günahlandırılıram. Cüreyc, mənə iki rükət namaz qılmağa icazə verin, deyir. O iki rükət namaz qılır və uşağa yaxınlaşır. Danış, sənin atan kimdir? Çox az saylı danışa bilən uşaqlardan olan bu uşaq, mənim atam çobandır, deyir. İnsanlar buna görə də Cüreycdən üzrxaqlıq istəyirlər və bizi bağışla deyirlər. Biz sənə qızıl və gümüşdən yeni monastır tikəcəyik. Cüreyc isə, yox, onu əvvəlki kimi palçıq və qumdan tikin və mənə ibadətlərimə davam etməyə icazə verin, deyir. Baxmayaraq ki, Allah Azza və Cəllə onun anasının duasını qəbul etdi, eyni zamanda Cüreycin etibarını da qorudu. Bu hadisəni danışmaqda əsas məqsədimiz budur ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm belə demişdir. Allah Cüreycə rəhmət etsin. Əgər o yalnız fəqih olsaydı, əgər yalnız elmə sahib olsaydı, ibadətlərinə davam etməyin əvəzinə o öz anasının çağırışına cavab verərdi. Əgər onun yalnız elmi olsaydı, ona qarşı edilən zorakılıqlara, döyülmələrə qarşı da ona uyğun bir cavab verərdi. Başqa bir hədisdə isə, savadlı bir alim davamlı ibadət edən birindən daha üstündür, deyilir. Cüreyc buna bir misaldır. O özünü yeməkdən içməkdən çəkindirmiş və davamlı namaz qılıb zikr etməklə, oruz tutmaqla özünü cəmiyyətdən məhrum etmişdi. Amma o bütün bunlara baxmayaraq savadlı, elmli biri deyildi və bu onun problemlərlə qarşılaşmasına səbəb oldu. Ancaq buna da baxmayaraq ibadətlərinə düşkünlüyünə görə Allah Azza və Cəllə onu çətin vəziyyətdən qurtardı. Baxmayaraq ki, ibadətlər bizim mütləq etməli olduğumuz şeylərdir, amma ən mükəmməl ibadət bilməklə, elm əldə etməklə olur. Bu tipdə daha çox videodan xəbərdar olmaq üçün YouTube-da Bəyinə kanalına daxil ola bilərsiniz.